Herkese eşlerimle videolarına bakıp like elemeyini tavsiye ederim. Salam, aziz ve değerli izleyiciler, her vaxtınız xeyir olsun. Her birinizi hoş gördük. Değerli izleyiciler, aziz büyük aile üzvlerimiz, bugüne olan ikinci videomuzun çekilişini çekirik. Bugün de bizim hayatımızda kurbanlık heyvan kesilir. Bizim xeyriyyə işlere 3 ildir maddi yardımlar eden Gələbəy rayon sakini Erşen kardeşimiz anası için kurban deyibdi. Bugün biz bu kurbanı kesip ve təsarifatda işleyen insanlar için demeli kurbanlık heyvanımızın etini insanlara çatdıracaq. Demeli değerli izleyiciler, kurbanlık heyvanın alınması için ümumilikdə Erşen kardeş bizim hesabımıza 14.000 rubl vəsait göndəribdi. Üzr istəyirəm, 13.000 rubl. 13.000 rubl. Biz həmən vəsaitin 250 manatına qurbanlıq heyvanı almışıq. Və qardaş qeyd edib ki, onun 10 manatını qaryağdı kişiyə, 10 manatını Şəhriyar qardaşa, yerdə qalan vəsaitə maşınıza yanacaq tökərsiniz. Və qaryağdı kişi sizə Kıbrızdan bizim çox hörmətli qardaşımız, Ramin qardaşımız, Balakənd sakini Ramin qardaş da sizə 10 manat göndərifdi. Sizə çoxlu çoxlu salam söyləyir. Biz ona salam. Qardaş qeyd edir ki, qaryadı kişini bir doğma əmim qədər xətirin istəyirəm. Sağ olsun, sağ olsun. Mən tanımıram onları. Onlar bizi görür, mən görmürəm də onları. Amma telefonda zadda da oxuyub bilərik. Allah köməklərində dursun. İnşallah şərh yazar bu günlərim oxuyarsınız. Və qardaş qeyd edir ki, həqiqətən qaryadı kişi ürəyə, qəlbə yatan bir insandır. Sakit təbiətli bir insandır. Sağ olsun. Elə nə tər bilirsə elədir. Qardaş qeyd edir ki, o ki sizdən 15 yaş böyükdür, ancaq sizə 3 ildir yanınızdadır. Başın salıb aşağı. Sakit, fağır öz işini görür. Bizə də deyir, baxanda ləzzət verir. Xoş olun. Allah köməklərində dursun. Allah canlarını sağ eləsin. Elə nə tər bilirsə elədə var. 3 il yox, laf belə. Ne kadar ömrüm var, o kadar da ben öz işime sadık etsem. Çok düz vurguladı değerli izleyiciler, qaryadı kişi. Qaryadı kişi, hakikaten vallahi konşuluğa, dostluğa, kətçiliyə, cəmaatçılığa bir değerli insandır. Yani biz qaryadı kişi ile 20 ildən artıqdır konşuyuq. Qaryadı kişi, yani diğer bir kentten, bu kentdə məskun salıbdır, ev eşi olubdur. Yani biz sanki qaryadı kişinin hamımız xətirini istəyirik. Yəni həqiqətən, yəni qonşuluğa uşaq və bir sözlə uşaq. Nə barədə uşaq? Yəni nə desən onu eləyəsi bir insandır. Gecə demir, gündüz demir, yağış, qar demədən nə iş desək canla, başla olur yanımızda. Yəni söhbət bu qurbanlı heyvanın kəsimindən yetmir. Sözüm də kəsinin bağışda. Allah Taala insanın ömrün qısa yetir. Qısa ömürdə başar yaxşılıq elə. Eləcə də nə tər ki yaxşılıq edirsən, mən də ömrümün axırına qədər pis insan adı alamıram. Başaracağım nə qədər ömrüm varsa, ona görə ki ömür qısadır. Bir dənə dahi deyib ki, bu qısa ömrüdə başarın, nə incitməyin, nə də incimin. Sən mənə belə xətirmə deyəsən də incimləyəcəm. Nə də heç kimi incitmərim. Təşəkkür edirəm. Həqiqətən təşəkkür edirəm və Şəhriyar qardaşa, dəyərli izləyicilər, bugün qeyd etdim, 1000 rubul Qarabağlı Asif qardaşımız göndərmişdi və 1000 rubul isə Rusiyadan, deməli Murmanski şəhərindən bizim xeyriyyə işlərə 3 ildir maddi yardımlar edən Masallı rayon sakini Ruslan qardaşımız göndərib. Yəni Ruslan qardaş ümumilikdə 3000 rubul göndərdi, 1000 rubul Şəhriyar qardaş üçün göndərdi. Və dəyərli izləyicilər, həqiqətən inşallah bu videomuzda çox sevilib, çox şad olacaqsınız Nurayna bacı üçün, xüsusən Nurayna bacı üçün, Nurayna bacının evinin dam örtüyünün vurulması üçün bütün demək olar ki, böyük ailəmizin hər bir üzvü can atır, cəhd göstərir ki, onlar da dəstək olsun ki, Nurayna bacının evi dam örtüyü örtülsün. Beyləqanlı əmimizə buradan sonsuz təşəkkürümü bildirəm. Beyləqanlı əmimiz də bizim hesabımıza 1500 rubl vəsait göndərdi, 1000 rubl. Natiq qardaşın yoldaşı Şahnaz bacıya megavayt alınması üçün və 500 rubl isə Beyləqanlı əmi qeyd edir ki, bax çəkilişə də belə qeyd edərsəm, mən bu 500 rublu bayramın evinin tikintisinə göndərirəm.
Yani Əmrinin sözündə hardasa bir məna var. Yani qeyd etdi ki, bax bu qaydada səsləndi ki, Natiqin adından, bəli, 500 rublu qazimiz Natiqin adından bayramın evinin tikintisinə əmr qeyd etdi ki, göndərmişəm. Və çox saylı qardaşlar, çox saylı insanlar maddi yardım ediblər. Siz də əgər istəyirsinizsə, bazar günü Nuranə bacının evinin dam örtüyü vurulması üçün sizin də o siyahıda əməyiniz, onsuz da var əməyiniz, bu şübhəsizdir. Bizə maddi yardım edən insanların 99% eyni insanlardır. Bir neçə gündür, yəni bir aydır ki, yeni izləyicilər, yeni bizə maddi yardım edən insanlar var. Misal üçün, bizə ilk dəfə yardım göndərən 5000 rubul Cəllabat sakini Nuranənin evi üçün vəsait göndərdi. Yəni, yeni qoşulan insanlar da var. Yəni, o insanlar həmişə bizə maddi yardım edir və istəyərdim ki, bazar günü, Nuranə bacının günü elan etdiyimiz gündə biz orada inşallah bir kiçik bir sürprizimiz olacaq və oradan Nuranə bacını sevindirəcək. Bu dəqiqədə Nuranə bacının xəbəri yoxdur ki, dünənlə bugün nə baş veribdi Nuranə bacının evinin dam örtüyünün alınması üçün, yəni interneti, telefonu olmadığı üçün xəbərdar deyil, bəlkə də ola bilsin, indi kənd sakinləri çəkilişə baxıb Nuranə bacıya hər hansısa bir məlumatı verib, ancaq güman edirəm ki, bəlkə də heç xəbəri yoxdur. Yəni bu, həqiqətən bir sürpriz olacaq Nuranə bacı üçün. Sizlərin vaxtınızı çox almaq istəmirəm, buyurun. Bizə üzr istəyirəm. Qurbanı Allah qəbul eləsin, qardaşımızın qurbanı. O ananın əllərindən öpürəm ki, belə bu cür övlad dünyaya gətirib. Elə, bax, bu yardım eləyən oğlanların hamısının analarının əllərindən öpürəm. Bu cür övladlar tərbiyə edib, bu cür xeyriyyəçi insanlar yetişdirib, dünyaya gətiriblər. O ananların əllərindən öpürəm, Allah qəbul eləsin. Amin. Amin, inşallah, təşəkkür edirəm, buyura bilərsiniz. Akşin qardaş yorulmayasın. Çox sağ ol. Dəyərli izləyicilər, Akşin qardaşımız Ruslanın dayısıdır. Bu il bizə kömək edir, yəni işimizin çox olmasını nəzərə alıb. Deməli, ikinci dəfədir ki, bağımızda ağaçların əhəllənməsinə köməkçi olur. Allah əlin qolun ağrıtmasın inşallah. Çox sağ ol. Axşin qardaş təmizliyin simvoludur da.
Allah Elşen balamızın göze görünmez Allah kurbanı kabul eylesin. Amin inşallah. Allah Teala ne niyete Allah yolunda kurban deyip nezirin, niyazın, kurbanın hemşe kurban kabul eylesin. Akşam çekilişe bakmışım. O nurane balama kömek duranların Hudaya Hudaya bendalem hak olan Allah kömek, o kömek eleyenlerin 3 tane körpesi var. Yazıktır. O kadar sevinmişim bala. Allah sizi sevindisin. Onun kele o 3 tane balasını nezar alıp kömekli eylemişsiniz. Allah kömek elinizi var eylesin. Allah hemşe üstünüzde yar olsun. Allah kurbanınızı da kabul eylesin. Ne niyete kesmişsiniz. Allah'tan en güzel günler arzuluyorum her birinize. Çok sağ olun. Güllü nenenizin ağzı dualı arvattı. Allah'tan size sağcan, uzun ömür, sağlamlık arzuluyorum. Allah sizi, azizlerinizin başınızın üstüne eğsik elemesin, başına dönün. Belə ki siz kasıp bendelere, ihtiyacı olanlara kömeliği eləyirsiniz. Allah onun minə əvəzin versin size. Amin. Çok sağ olun, kurban olun. Amin inşallah. Və kardeş özü şəxsən qeyd edir ki, kurbanlıq heyvanımızın ətindən bir pay güllü anamıza verersen, onun dualarını eşitmək istəyirik. Çok sağ olsun. Allah versə də payın çox eləsin. Quran, nə tər deyim, kurbanın qəbul eləsin. Gözə görünməz Allah. Versə də həməşə verirlər. Allah kurbanların qəbul eləsin. Allah, Allah balaların üstlərindən əksik eləməsin. Analarının, balalarının, əzizlərinin. Ailelerinin başının üstüne eksik eylenmesin. Her birinin Allah nezirin kurbanı kabul eylesin. Amin inşallah. Dəyərli izləyicilər, bugünkü qurbanlıq heyvanımızın ətləri 22 hissəyə ayrılacaq. Onun 19 hissəsi təsərrüfatda işləyən insanlar üçün bir hissə Şəhriyar, bir hissə Qaryağdı kişi, bir hissə isə Güllü anamız üçün veriləcək. Allah bir daha qəbul eləsin.
Standart imtihan yapmışım. Değerli izleyiciler, her birinizden xahiş edirəm videomuzu bu ana kadar izleyip, eğer videomuza beğenme etmemişsinizsə elə xahiş edirəm, bu dəqiqə videomuzu beğenin, bir daha xahiş edirəm. Ve böyle bu videomuzun linkini WhatsApp'ınızın statusuna koyun ki, daha çox insanlar sizin vasitənizlə bizim bu xeyriyyə işləri görsünlər, onlar da xeyriyyə işlərindən xəbərdar olsun. Çünki onlar daha çox insan çəkilişlərimizə baxanda daha çox insanlara biz də dəstək ola bilirik. Xahiş edirəm, bax bunu edəsiniz, bu işə ciddi yanaşasınız. Dönə-dönə xahişim olar. Bu da bizə əlavə bir köməyiniz olmuş olar. Xahiş edirəm bir daha. Bir dənə deyim o, qara ziyarıb, sildi bax, deyib falan üçün. Elə? Hə, heç nə olmaz. Yox, nə, heç yaxşı. Görün niyə bu heyvanlar qaryada kişi? Bax, belə ziyarı xarab çıxır. Dərman verilməlidir. Verilmir, eləmi? Hə. Deməli, dəyərli izləyicilər, bayaq elə təsadüfən kitabımıza baxdıq. Bugünə qədər, 3 ilə yaxın müddətdə bizim həyətimizdə 304 baş qurbanlıq niyyəti ilə heyvan kəsilib. Yəni, içərisində 6 baş iri buynuzlu olmaqla ümumilikdə 304 baş qurbanlıq heyvan kəsilibdir. Yəni, bu da böyük bir kömək oldu. Yəni bu heyvanların əti bildiyiniz kimi özünüz də görmüşsünüz ki, ehtiyacı olan insanlara çatdırıbdır əti. Yəni 304-ü 20 kiloqramdan vursaq, yəni bir neçə ton ət eləyir. Bu da bir böyük köməkdir, bu da bir necə deyirlər, vacib olan bir işdir. Elə insanlar var, elə ailələr var ki, bəlkə də həftə ilə ət almağa maddi imkanı çatmır. Bu da əlavə bir köməkdir. Xüsusən təsərrüfatda çalışan insanları nəzərə alsaq, yəni o insanlar günü 10-12 manata işləyir. Yəni 2 gün işləsələr biz onlara verdiyimiz qurbanlıq ət qədər ət ala bilərlər. Bu da böyük bir köməkdir. Yəni o insanlar götürsək 2 gün işlədiyi vəsaitlə 2 kiloqram ət alırlar. Bu da onlara əlavə bir köməkdir. Onlar da işlədiyi
2 gün işləyib qazandığı vəsaiti başqa ehtiyaclarına sərf edərlər. Allah qəbul etsin. Allah Xeyxan sənlərdən can sağ olasın. Allah bütün kim ki kömək edir, Allah can sağ olasın. Kömək edənlərdən Allah can sağ olasın. Allah qardaşlarına boylasın. Allah da bütün kəsən qurbanlarımızı qəbul etsin. Ruslan, bir neçə izləyicimiz var ki, qeyd edir ki, mən videoya Ruslan Hasan desə bəyənməkdən onu da edəcəm. Xahiş edirəm videomuzu bəyənin. 2000 like. Gələcəyimizə nəticəlidir. İnşallah gələcəkdə hərbi xidmətdə olacaq. İnşallah. Neçə aydan sonra diplomunu alırsan? 2-3 aydan sonra. Deməli, bugün dəyərli izləyicilər Ruslan müəlliminlə danışdı, Ruslanı apardıq müəlliminin yanına. Əlavə olaraq 2 ayda oxuyacaq ki. Bəli, yanı qıtarmışam. Müəllim deyib ki, 2 ayda o tam hər şeyi öyrəcək. İnşallah hərbi xidmətdə olanda həmi kompüter arxasında olar. Bildiyiniz kimi indi daha çox müasir silahlardan ordumuzun arsenalına verilib. Yəni buna da bilik, savad, xüsusən də kompüter mütəxəssisləri lazım olur. Ruslan da o nöqteyi nəzərdən öz peşəsinə, yəni kompüter sənətinə daha çox davranmalıdır ki, inşallah hərbi xidmətdə olanda bax o ixtisası daha yaxından öyrənə bilsin. İnşallah. Əsgər Mustafayev. Mən. 5 addım irəli addımla marş. Salam kapitan, əsgər Mustafayev əmrinizə gəlibdi. Əsgər Mustafayev. Mən. Bölüyün şəxsi heyətini say, məruzə et. Oldu canım kapitan, bölünün şəxsi heyəti sayıldı. Hər şey tam təhkimindən yerindədir. Məruzə etdi əsgər Mustafayev. Oldu, azadsan. Çox sağ ol. Bu hələ yeri gəlmişsən, izləyicilərimizə heyvanlarımız, qurbanlı heyvanlar haqqında da məlumat verək. Dəyərli izləyicilər, yəni qurbanlı heyvanlarımız, biz alıb kəsdiyimiz qurbanlı heyvanlar, yəni minimum 220 manat minimum qiymətdən başlayır. Yəni bunu, yəni 220 manata olan heyvanlar bordaq şəkilində saxlanılır. Yəni bunu da biz eyni adamdan alıq. 220-250-260 arasıdır. Yəni qiymət fərqi, yəni qurbanı kəsdirən insandan asılıdır. Yəni o şəxslər bizə qurban kəsdirməmişdən əvvəl qeyd edir ki, qurbanlı heyvana nə qədər vəsait lazım olur. Biz isə yəni qeyd edirik ki, 220-dən 250-260 manat arasındadır. Yəni bax bu gün aldığımız heyvan özünüz də görürsünüz ki, 20 kiloqramdan artıq əti var, təxminən 24-25 kiloqram. Olar qaryadır kişi? 24-25. Olar, 24 kilo. 24 olsun da yəni, 24 olsun. Yəni 250 manata almışıq. Allah qəbul edəsin. Deyəcən, indi biraz çox olanda çox insana paylamaq orada. Amma onun fərqi yoxdur. Allah onu göndərən qardaşdan canını sağ eləsin. Onun fərqi yoxdur ki, bu 25 kilo verdi və yaxud 15 kilo verdi. Düzdür, düzdür. Sağ olsun, Allah qazancın bol eləsin həmin qardaşların. O fərq eləməz ki, bu ya 25 kilo verdi, ya 50 kilo verdi, ya 15 kilo verdi. Bu onun adının ağzından çıxıbsa, qurban deyibsə, Allah qəbul etsin, onun fərqi yox. Yox, mən fərqi nəyə gətirirəm? Yəni, izləyicilərimiz yazırlar ki, bəzən, məsələn, sayın, çox eləyin, adam sayını çox eləyin, daha çox insana çatsın. Məsələn, bir aliyə 2 kiloqram düşməsin, kiloqram 1 kilo düşsün və yaxud kilo yarım düşsün, çox adam olsun. Yəni, burada izləyicimizi mən haqq qazandırıram. Ancaq, dəyərli izləyicilər, elə heyvanımız olur ki, yəni, kiçik heyvan olur, məsələn. Üzr istəyirəm mən dönə-dönə. Çox kiçik heyvan da alamırıq. Yox, ala bilmirik, bəli. 6 ayını keçmiş olur. Bəli, 6 ayını keçmiş olsun, buna bizim dindar insanlarımız
qeyd edib ki, yəni qətiyyən günahdır. 6 ay tamam olmamış heyvanı kəsmək günahdır. Yəni o heyvanlarda quzu gedir. Yəni quzu gedir, bildiyiniz kimi quzu ətinin də, yəni quzunu da yəni quzu qiymətinə satırlar. Misal üçün ola bilsin ki, biz 200 manata aldığımız quzunun 16 kiloqram əti olar, amma ola bilsin ki, 220-230 manata aldığımız erkəyin misal üçün 25 kiloqram, 20 kiloqram, 23 kiloqram əti olsun. Yəni heyvanın böyük olması qiyməti biraz aşağı salır. Yəni söhbət erkək xırda boynuzlu heyvandan gedir. Yəni deməyim odur ki, kiçik heyvan ümumiyyətcə almırıq. Yəni əvvəllər bir neçə dəfə aldıq, məsələn 160-170 manata. Biz onu kəsəndə dindar mömin qardaşlar qeyd etdi ki, mütləq heyvanın yaşını öyrənib kəsməlisiniz. Və bir də dəyərli qardaşlar, yəni elə olur ki, yəni çox hallarda qurban kəsəndə, yəni qurbanı kəsdirən şəxs xahiş edir ki, bizdən efirdə yəni heyvanın neçəyə aldığını səsləndirmə. Elə insan da var ki, biz bunu bərbaşdan deyirik ki, yəni orada efirdə səsləndirsək olar, qurbanını heyvanımızı neçəyə almışıq. Bəli, kim etiraz etmirsə, biz onu səsləndiririk, amma etiraz edəndə, yəni qeyd edir ki, yəni olmaz deyək demə. Yəni ehtiyacdır ki, bunu sən bil, mən bilim, yəni bunu demək ehtiyac deyər. Yəni biraz belə deyək, reklam və müzakirə olunur. Yəni bu da deyir, qardaş qeyd edir ki, kəsdirən şəxs günahdır, yəni qurbanlı heyvanın ümumiyyətcə çəkisini və qiymətini müzakirəyə çatmaq günahdır. O nöqtəyə nəzərdən. Bəli. O nöqtəyə nəzərdən biz aldığımız heyvanların çox vaxtı qiymətini demirəm. Ancaq yəni ümumi deyirəm. Aldığımız heyvanlar böyük əksəriyyəti 220-230 manat arasında olan heyvanlar olub. Bax, bundan əvvəl kəsdiyimiz heyvan 240 manata almışdıq. Səhv etmirəmsə. Və bugünkü heyvanımız 250 manatdır. Dünənki axırıncı kəsdiyimiz heyvandan bugün kəsdiyimiz heyvanın arasında təxminən 2 kiloqram ət fərqi var. Yəni bunu biz çəkmirik, heç vaxt çəkməmişik. Amma qarayadı kişi uzun müddət heyvan işi ilə məşğul olduğu üçün, yəni heyvanı kəsərkən artıq bilir ki, misal üçün bundan əvvəl kəsdiyimiz heyvanla bugünkü heyvanın arasında fərq var. Allah hər birinizə qismət etsin, dəyərli izləyicilər. Qurban kəsmək. Bugün Yasər qardaşımız, Cəllabat sakini, bizim xeyriyyəçi qardaşımız bu barədə bizə söz gəlişi məlumat verdi ki, yəni Allah Taala buyurur ki, oğlu olan insan, oğul övladı olan insan hər il qurban kəsməlidir. Allah qəbul eləsin. Allah hər birimizə qismət etsin ki, qurbanlıq kəsə. Bu gözəl bir işdir. Bunu Allah buyurub. Yəni Allah yolunda kəsilir qurbanların hər biri. İnşallah qarşıdan İsmail qurbanı da gəlir. Dəyərli izləyicilər, keçən ildə biz bu işi həyata keçirdik. Yəni o biri ili də 3-cü İsmail qurbanı olacaq ki, bizim həyatımızdə ümumilikdə qurbanlıq heyvan kəsiləcək. İnşallah yenə birlikdə, yəni keçən il və o biri il olduğu kimi 10 manat, 20 manat kim nəyə gülübündən gəlsə vəsait göndərər, iri boynuzlu heyvanlar kəsərik. İndi baxır bizim gücümüzə neçə baş olacaq, onu inşallah gələcək göstərəcək. Dəyərli izləyicilər, burada hələlik çəkilişimi dayandırıb kameramızı enerji ilə bərpa edirik ki, biz bir saatlik yolumuz var. Digər bir kəndə gedəcəyik. Orada təsərrüfat içində işləyən insanlarla biz bu qurbanlıq heyvanımızın ətini verəcəyik. Bir daha qeyd edirəm. Bugünkü qurbanlıq heyvanımızı kəsdirən şəxs Gədəbəy rayon sakinidir. Bizim xeyriyyə işlərə 3 ilə yaxındır maddi yardımlar edir. Elşən qardaşımızdır. Anası adından kəsdirir. Allah anamıza şəfa versin. Və özü qeyd etmişdi ki, bir pay güllü anamız üçün verərsiniz, yerdə qalanın təsərrüfatda işləyən insanlara aparıb çatdırarsınız. Yəni qarayadı kişi Şəhriyar qardaş içərisində olmaqla. Biz də qurbanlıq heyvanımızı 22 hissəyə ayırmışıq. 19 hissə
təsarifatda çalışan insanlar üçün, yerdə qalan 3 hissə isə qeyd etdim, Şəhriyar, Qaryağdı və Güllü anamız üçün veriləcək. Allah qəbul eləsin, inşallah çəkilişimizin davamına təsarifatda işləyən insanlarla bir yerdə olanda baxıb görəcəksiniz. Dəyərli izləyicilər, biz hal-hazırda təsarifatda işləyən bizim zəhmətkeş anabacılarımızın yanındayı. Axşamınız xeyir. Yorulmayasınız. Deməli, əziz insanlar, bugün də sizlərə qurban əti gətirmişik. Bizim xeyirxah qardaşımız, Gədəbəy rayon sakini Elşən qardaşımız anasının adından qurban kəstirib və bizdən xahiş edib ki, qurban ətlərimizi bizim zəhmətkeş analarımıza çatdırın. Onların duası inşallah bizə kömək olar. Anasına qurban. Təşəkkür edirəm. Allah anasını həmişə belə yüksək yüksək ilə uzun ömürlü eləsin. Təşəkkür edirəm. Amin Allah. Amin Allah. O belə bizim kimi kasıblara kəsir ət göndərir. Allah ona kömək etsin. Həmişə qəlbin sevindirsin. Amin. Amin. İndi baxsın bu batalyonun adı nə batalyonu gedir. İzləyicilərimiz soruşub ki, orada qruplar var. Biz bilək ki, hansı batalyondur. Gəlin bilin sizin batalyona ad qoyağında. Yoxsa izləyicilərimiz qoysun bu adı? Xeyl, onlar qoysun. İçinizdə ən yaxşı hansınızsınız? Mən. İndi belə çıxır ki, batalyonun adı qaynana batalyonu. Ürəkləri nə istəyir, onlar qoysun. Yaxşı, büyündən olsun, dəyərli izləyicilər. Bax, bu təsərrüfatda işləyən insanlar, yəni qaynana batalyonu. İnşallah kim qurban kəssə, kim bu təsərrüfatda işləyən insanlara yardım etsə, bilsin ki, yəni qaynana batalyonu. Bugündən belə qaldı qaynana batalyonu. Allah kömək eləsin. Allah can sağlığı versin. Qaynana sizlərin dolu eləsin. Amin. Təşəkkür. İlkin qardaşımıza ver, ürəkdən dua edin. Bakıda bizim qardaşımız var, xeyirxah qardaşımız. Allah canın sağ eləsin, başından köşkür. Qazansın, bol eləsin. Amin. Bizi də yaddan çıxartmırlar, sağ olsunlar. Təşəkkür edirəm. Elə bizim ki, bu əziyyətimiz onlar dəyərləndirir. Allah onlara çox-çox kömək dursun ki, 60 yaşında qaynənə. Batalyonla. Batalyonla. Onu ki dəyərləndirir, Allah onun köməyində dursun. Amin. Bizim, bizə yardım edir, bizə kömək edir. Nə olar, işləyir, Allah bizim də canımızı sağ eləsin. Onlar da əziyyət çəkir, Allah onlara dəyməsin. Bax, mən onlara qurban olum, bax, bu qaynənə onlara qurban olum. Təşəkkür edirəm. Allah köməklərində dursun. Görüb Allah, 10 manata işləyirik. Evimizə heç unuzları düzgün ala bilmirik. Qəndi çayı düzgün ala bilmirik. Külfətimiz ağırdır. Allah köməklərində dursun. Bax, kömək duranın Allah cibin dolu eləsin, canını sağ eləsin. Dünyada ən gözəl nimət can sağlığıdır. Allah onlara can sağlığı versin. Onlar şöyle bizi yaddan çıxartmır. Mən xahiş edirəm sizdən də, onlardan da mənə evimə görə köməkli eləsinlər. Çünki mən daşı köçürmüşəm, ancaq imkanım yoxsa onu çeyirəmək. Uşağım da valla xəstə, özüm də deyək, imkansız bir aləyəm. Xahiş edirəm ki, mənə kömək istəyirəm. İnşallah. Buna kömək istəyirəm. Hansı şəhətdir? Buralardan. Məktəbdən bir pisli əziyyətdədir. Bunu yaşadığı ev pisli. O tərəfə oğullar. İnşallah gələn il kömək eləyərik, bibi. Bu il mümkün deyil. Bu il əlimizdə 4 dənə ev var. İnşallah. İlin, dua edin ki, ilin sonuna qədər əlimizdə olan 4 dənə evimizi tam təhvil verək. Dua edin Allah o yardım edən, o evləri tikən insanlara ilk növbədə sağlam ömür qismət eləsin. Vallahi onların imkanı olsa, onlara Allah Taala qismət eləsə bu vəsaiti. Onlar heç vaxt sizdən əsir gəlməz nəyinsə. Bax, bugün bu qurbanı, bax, bu qardaş, Yerişən qardaş öz kəndində də kəstirə bilərdi. Öz yaxın qohumuna da göndərərdi ki, bunu kəs qonuma, qonşuya ver. Amma onlar fikirləşir ki, qoy daha çox zəhmətə
qatlaşan, daha çox ehtiyacı olan insanlara çatdıra. Bax, Şəmkirli qardaşımız sağ olsun. Keçən dəfə un sizə verdik biz keçən dəfə. Yox, produkt gətirdik. Ay, Şəmkirli qardaşıyıq da. Şəmkirli qardaş. Bax, onun da, bax, o da məsələn deyir ki, bizim də kəndimizdə var ehtiyacı olan. Ancaq, yəni qardaş qeyd edir ki, daha çox ehtiyacı olan insanlar qrup şəklində bir yerdə işləyirlər. Hə, Allah köməkləsin. Allah köməkləsin. Allah başlarından çözsün. Allah canlarını sağ eləsin. Siz dua edin ki, o insanların həmişə Allah canları sağ eləsin. Onlar da əllərindən gələni sizə kömək edərlər. Allah onların canını sağ eləsin. Nə qədər ömür verən Allahdır. Allah onların həmişə canı sağ eləsin ki, belə bir fəhlələrə kömək durur. Nə qədər yaşayırıq, bir o qədər də onlara dua edin. İnşallah. Bax, axşam gedin evinizə, qəşə kələm dolması pişirin, sabah burada gətirin yeyin. Mən özüm kələm dolması xoş deyirəm deyə deyirəm. Bax, bu da bir köməkdir də, ana. Kilo yarıma yaxın ətdir, məsəl üçün deyirəm. Yox, bir köməkdir. Allah səni də çox köməkdir. Çox təşəkkür edirəm. Bir köməkdir, çox köməkdir. Allah onlara dəyməsin. Allah uğurlarını bol eləsin. Ailəsi ilə, can sağlığı ilə, anası ilə, atası ilə. Hamımız deyib burada fəhləyik. Hə, hazırsınız siz? Çıxdınız işə, başa çıxdınız. İşi tamamladınız. Deməli, hər gün siz 6 tamamda işdən çıxırsınız da. Hə, biz indi Allah qoysa, indən belə kəsilən qurbanlarımızı planlaşdırmışıq ki, günün ikinci yarısında kəsək ki, həm siz, sizə onu gətirib rahat çatdıraq, siz də elə işdən çıxan kimi aparasınız evinizə ki, rahat pişirib sabahlarım, həm ailəniz yesin, həm də burada. Allah səni də canı sağ eləsin. Xeyr işlərlə məşğulsan, Allah balanı saxlasın. Allah sənə göndərənləri, kömək edənlərini də Allah köməyində dursun. Cəmaatı sevindirib, Allah onları da sevindirsin. Allah köməklərini də. Sizsiz? Danışınızdan hiss elədim. Yox, seyitdim, yoxdur. Qaynanam da seyitdi, üzr istəyirəm bütün izləyicilərdən. Allah köməyində dursun, ömürlər uzun olsun. Allah canlarım yenə deyirəm, sağ eləsin. Oldu, Allah sizə iş olantlığı versin, zəhmət olmasa gələrdiniz. Təşəkkür edirəm. Dəyərli izləyicilər, biz videomuz uzun oldu. Nuranə bacıya göndərilən vəsaitləri bugünkü çəkilişimizdə səsləndirə bilməyəcəyik, amma təxmini bilirəm ki, 1500 manata qədər Nuranə bacının evinin dam örtüyünün vurulması üçün vəsait toplamışıq. Təxminən yarı vəsait toplamışıq, xahiş edirəm. Yəni, bazar günü birisiniz artıq gün təyin etmişik. Siz də inşallah dəstək olmaq istəsəniz, həftənin bazar günü Nuranə bacı üçün dəstək olarsınız ki, Nuranə bacının dam örtüyü, evinin dam örtüyünü alıb, inşallah aprel ayının 10-una qədər Nuranə bacının da evinin damını vuraq, başa çatdıraq. Zəhmət olmasa, analar, keçin sol tərəfə. Xahiş edirəm, bu üzə keçin. Keçin bu üzə, zəhmət olmasa, keçin. Sən niyə orada qurmuşsan ki? O da sizdən işləyir. Çəkilişə düşmür o. Hə? Dön ona gəl ət apar da. Bir gəl yaxına ət götür də. 19-lusa 19 nəfərsizmi? 19 nəfər. Hə, lap yaxşı, lap yaxşı. Şəhliyar. Bir-bir ətləri ver, analar ətlərimizdən aparsın. Sizin ağzınız. Allah köməklərini də versin. Allah canlarını sağ eləsin. Allah köməyinizdə olsun. Təşəkkür edirəm, təşəkkür. Allah qəbul eləsin. Allah qəbul eləsin. Halal xoşunuz olsun. Allah qəbul eləsin. Halal xoşunuz olsun. Allah canlarını sağ eləsin. Halal xoş. Canlarını sağ eləsin, qəbul eləsin. Amin. Amin. Allah qəbul eləsin. Amin. Canlar sağ olsun. Allah sənə də canını sağ ol. Amin. Halal xoş. Amin. Amin. Amin inşallah. Allah qəbul eləsin. Amin. Allah qəbul eləsin. Amin. Amin. Allah köməklər olsun. Amin. Amin. Allah qəbul eləsin. Köməklərdə sizin. Amin. Sağ ol. Göndərin başınızı. Sağ ol. Allah xoşunuz olsun. Qəndağın da ətini verin. Sağ olun, halal xoşunuz olsun. Mətanət, deyə həmişə arxaya qalırsan sən.
Belki et satmadı, neler olar? Heç ne olmaz. Allah bunu gönderenlerin köməyində dursun. Allah ruzilərin yetsin. Amin. Ha, tutardı Şəhriyar. Qəndav kimdir? 19 demediniz, 19 ne? Ben de 19 pay getirmişim. 20 nəfər var. 19 demişsiniz, 19 getirmişik. Neler 18'i getirmişik? Şahlar, səs eləmirdən bazı, onu qoymasın. Şəhriyar, neler 18 getirmişik? 19 da var. 19 da hayana. 18, o da 19. 19. Sen alırsın. Sen burada durdun da kim yok? Yok. Sen de gel. Sen daha mı götürürsün? Ha ha, yok. Bir tane daha. Şeyler, kim sahibi onun? 19 nefer. 22 payıydı. Evet. Üçün çanda 19 qalır. Və niyə bir dənə kəsirdi? Bəlkə kimsə 2 dənə götürüb bilmir? İndi burada 20 adamsız siz. 19 adam. Heç qadın baxın. Yox, ehtiyac deyil, ehtiyac deyil. Burası biz orada saymışıq, sayla gətirmişik. Ha? 7-ni 3-ü 7-yə vuranda 21 elə, 21 pay olub. 21 pay olub? Niyə Şəhriyar? 3-ü gedəndə elə. Valla 21. Dedim 22 pay olsun da, 19-u bura, 3-ü də. Sən burada zəng elə də. Buyurun, Muradın nömrəsini verin. Görün, xanım. Hə, 22 pay dedim də, qurban olum sizə. Dedim, dəyərli izləyicilər, kameramızın cəm şəkildə 20 saniye çekmeye imkanı var ve biz bir pay, kəsir qalan pay Şəhriyar qardaş öz payını deməli çəkilişə düşmək istəməyən anamız üçün veririk. Kənarda durubdu. Allah qəbul eləsin. Sağ olun, şirin ağızla, dəyərli izləyicilər. Allah hər birinizdən razı olsun. Videomuzu xahiş edirəm, paylaşın. Videomuzu bəyənin ki, daha çox insanlar tərəfindən bizim çəkilişlər görülsün. Allah Elşən qardaş qəbul etsin qurbanımızı inşallah. Təşəkkür edirəm. Təşəkkür edirəm, minnətdaram. Sağ olun. Sağ olun. Sən balalarından yarısın. Allah qurbanı kəsənin də anasına kömək. Amin.